Moskvanın cənub-şərqində yerləşən Sadovod bazarında yanğın baş verib. Bu barədə TASS-a Fövqəladə Hallar Xidməti məlumat verib. Moskva dairəvi avtomobil yolunun 14-cü kilometr bina 2-də Sadovod bazarında yanğın baş verib. Nəyin yandığı və yanğının sahəsi müəyyənləşdirilir, agentliyin həmsöhbəti bildirib. Onun sözlərinə görə ərazidə qatı qara tüstü var. Yanğına ikinci mürəkkəblik səviyyəsi təyin edilib. Bunu isə hüquq mühafizə orqanlarının nümayəndəsi bildirib. Qeyd edək ki, Sadovod ticarət kompleksi Kiyevskaya Ploşet şirkətinə məxsusdur. Ticarət kompleksi 40 hektar ərazini tutur və 9500 mağazanı əhatə edir. Sadovoda ildə təxminən 36,5 milyon müştəri ziyarət edir. Xatırladaq ki, yanan obyekt Azərbaycanlı milyarder Qod Nisanova məxsusdur. O, Kiyevskaya Ploşet şirkətinin direktorlar şurasının sədri, Moskvadakı Nəhəng Food City meyvə tərəvəz bazasının sahibidir.